Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənistan axır ki Azərbaycanın şərtlərini qəbul etdiyini bəyan etdi. Xəbər verildiyi kimi Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan Fransa Respublikasının Prezidenti Emmanuel Macron və Avropa İttifaqı Şurasının sədri Charles Michel 2022-ci il oktyabrın 6-sında Praqada görüş keçiriblər. Görüşdən sonra tərəflər bəyanat yayıblar. Ermənistan və Azərbaycan BMT nizamnaməsinə və 1991-ci il Almata bəyannaməsinə sadiq olduqlarını bir daha təsdiq etdilər. Bu bəyannamə vasitəsilə hər iki tərəf bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıyır. Onlar təsdiqləyiblər ki, bu delimitasiya komissiyalarının işi üçün əsas olacaq və bu komissiyaların növbəti iclası oktyabrın sonuna dək Brüsseldə keçiriləcək. Ermənistan Avropa İttifaqının Azərbaycanla sərhəddə mülki missiyasını təşviq etməyə razılaşıb. Azərbaycan sözü gedən missiya ilə ona aid olacaq dərəcədə əməkdaşlığa razılıq verib. Missiya maksimum 2 ay müddətli olmaqla oktyabr ayında işə başlayacaq. Missiyanın məqsədi güvən yaratmaq və hesabatlar vasitəsilə sərhəd komissiyalarına kömək etmək olacaq. Paşinyana müraciət edəndə ki, bizə yol verin. Əli, təəssüf ki, bugün mən Ermənistanın baş nazirinə yenə də müraciət edəndə ki, nəhayət bizə avtomobil yolu üçün marşrutu verin, yenə də cavab ala bilmədim. Axar Az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Praqada Azərbaycan televiziya kanallarına müsahibəsində müvafiq sualı cavablandırarkən bildirib. Bu hətta gülməli deyil, çünki orada o qədər də böyük hissə yoxdur. Hamı bilir ki, dəmir yolu və avtomobil yolu haradan keçməlidir. Bizə Naxçıvana könüllü olaraq keçid vermək istənilməməsi anlaşılan deyil. Öz öhdəliyini pozmaq əlbəttə son dərəcə biabırçı faktdır. Lakin biz hələ səbir göstəririk, təmkin göstəririk. Əminəm biz buna da nail olacağıq. Yaxşı olardı ki, gec deyil tez olsun deyə İlham Əliyev əlavə edib. İrandan Bakıya gözlənilməz birgə hərbi təlimlər təklifi niyə indi? Cənub qonşumuzun U dönüşünün pərdəarxası. Ekspertlərdən maraqlı açıqlamalar. Alitolov, İran indi ciddi siyasi dilemmalar qarşısındadır. İran Silahlı Qüvvələrinin baş qərargah rəisi Məhəmməd Baqerinin təşəbbüsü ilə Azərbaycanın müdafiə naziri Zakir Həsənov arasında telefon danışığının olduğu barədə xəbər vermişdi. Rəsmi məlumata görə tərəflər ümumi sərhəd boyu birgə təlimlər keçirməyə hazır olduqlarını bildiriblər. Bu yerdə yada salaq ki, bir il əvvəl 2021-ci ilin sentyabrında Azərbaycan, İran, Rusiya və Qazaxıstanın iştirakı ilə Xəzər dənizində birgə hərbi dəniz təlimləri keçirilib. Minval Az'ın məlumatına görə İran tərəfinin təklif etdiyi format diqqət çəkir. Birincisi, İran təlimləri Xəzərdə yox, cəmi 2 il əvvəl Azərbaycanın tam nəzarətini bərpa etdiyi ümumi sərhəddə keçirməyi təklif edir. İkincisi, təlimlərdə üçüncü ölkələr olmayacaq. Xatırladaq ki, İranla sərhəddə birgə təlimlərin keçirilməsi təklifi məhz Türkiyənin Müdafiə Naziri Hulusi Akarın Azərbaycana səfəri zamanı elan edilmişdi. Üstəlik, İsrailin Müdafiə Naziri Benyamin Gans Bakıya səfər etdiyi və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən qəbul olunduğu gün İran və Azərbaycan Müdafiə Nazirləri arasında telefon danışığı olmuşdu ki, bu da maraqlı təsadüfdür. Azərbaycanın dövlət başçısı ilə İsrail Müdafiə Nazirinin görüşündə iki ölkə arasında uzun illər davam edən hərbi texniki əməkdaşlıq və bu sahədə perspektivlər barədə fikir mübadiləsi aparıldığı bildirilib. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov da oktyabrın 3-də ölkədə rəsmi səfərdə olan İsrailin Müdafiə Naziri Benyamin Gantz'ın rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşmüşdü. Görüşdə Azərbaycanla İsrail arasında hərbi əməkdaşlıq məsələləri müzakirə edilmişdi. İstisna deyil ki, İran-Bakı-Tələbif hərbi əməkdaşlığından narahat olduğu üçün aranı yumşaltmaq istəyib. Üstəlik, Ermənistanın nə qədər etibarsız ölkə olduğunu İran son zamanlar bir daha anlamamış deyil, xüsusən də Nensi Pelosi'nin İrəvandan İranı təhdid etməsi fonunda. Xüsusən də xatırlasaq ki, İran nümayəndələri son vaxtlara qədər öz ölkələrinin Ermənistanın sərhədlərindəki dəyişikliklərə səbir etməyəcəklər deyə ucadan bəyan edirdilər. Üstəlik, bir il əvvəl 2021-ci ilin payızında İran Azərbaycanla sərhəd yaxınlığında işğal dövründə yaddan çıxardığı hərbi manevrlərə başladı və bu Bakıda kifayət qədər kəskin reaksiyaya səbəb oldu. Elə ötən ayın əvvəllərində İranın 45 minlik hərbi kontingenti Araz boyunca cəmlənmişdi. Amma indi Tehran Azərbaycana eyni sərhəd yaxınlığında birgə təlimlər keçirməyi təklif edir. Rəsmi Tehranın siyasətinə belə sərt dönüşlər xarakterik deyil, amma indi görünür ki, Tehranı buna vadar edən səbəblər var. İranın beynəlxalq aləmdəki mövqeyi hər dəqiqə daha da mürəkkəbləşir. Bu növə sazişi Ərəb ölkələrinin İsraillə körpülər qurmağa hazırlığının artması və bu işə dəstək verən Türkiyənin artan hərbi gücüdür. İranı bürüyən etirazlar da nəzərdən qaçmamalıdır. Belə vəziyyətdə şimal sərhədləri yaxınlığında soyuq da olsa başqa bir cəbhə açmağa imkan vermək Tehrana sərf etmir.
Üstəlik də bunu İranın düşməni olan ABŞ-la son vaxtlar müəmmalı təmaslarını artıran Pelosinin ayaqları altına qırmızı xalça salan Ermənistan naminə. Aydındır ki, birgə təlimlərlə bağlı təklif Ermənistanda ciddi məyusluq yaradacaq. İrandan Bakıya gözlənilməz təklif birgə hərbi təlimlər Tehrana niyə lazım oldu? ABŞ Rusiyanın nüvə zərbəsinə necə cavab verəcək? 5 variant açıqlandı. Putin nüvə düyməsinə basarsa, ABŞ və NATO bu və ya digər üsulla cavab verəcək. NATO Rusiyaya qabaqlayıcı zərbə endirməlidir, yoxsa onun zərbələrini gözləyib sonra da deməsinlər. Hə belə oldu. Alın bu da bizdən olsun. Rusiyanın Ukraynaya son zamanlar ali rəhbərliyinin getdikcə daha çox təhdid etdiyi nüvə zərbəsi endirəcəyi təqdirdə ABŞ və müttəfiqləri müxtəlif üsullarla cavab verə bilər. Moderator az xəbər verir ki, Britaniyanın Sun nəşri nüvə təcavüzünə 5 ehtimal edilən cavab ssenariləri barədə yazıb. 1. Tam dolu nüvə zərbəsi. Bu variantda Birləşmiş Ştatların qisas nüvə silahı işə düşəcək. Lakin analitiklər bu ssenarini ən az ehtimal edilən hesab edir. ABŞ Milli Təhlükəsizliyi üzrə ekspert Jeffrey Edmonds'un sözlərinə görə Rusiyadakı hədəfə nüvə silahından zərbə endirilməsi gücündən asılı olmayaraq münaqişənin xarakterini dəyişərək onu Rusiyanın ABŞ və NATO-ya qarşı müharibəsinə çevirəcək. Rusiya ordusunun məhv edilməsi. Bu variant adi silahlarla Rusiya qoşunlarının Ukraynadakı mövqelərinə güclü zərbələr seriyasının endirilməsini nəzərdə tutur ki, NATO və ABŞ-ın imkanları barədə hipotetik təsəvvür yaransın. Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş direktoru və istefada olan ordu generalı David Petreus'un sözlərinə görə, Rusiyanın döyüş meydanında görə biləcəyimiz və identifikasiya edəcəyimiz bütün qüvvələri məhv ediləcək. Rusiyanın Qara Dəniz donanmasının batırılması, bu ssenari müstəqil variant kimi habelə ikinci variantın bir hissəsi kimi nəzərdən keçirilir. Kırımda yerləşən donanma Putin'in Ukrayna müdaxiləsinin mərkəzi elementi hesab edilir, çünki ölkənin cənubunda Rusiya qoşunlarının əsas təchizat marşrutunu təmin edir. Onun məhv edilməsi qoşunlar və texnikanın dənizlə hərəkətini çətinləşdirər, habelə Qara Dəniz tərəfdən aviazərbələr təhlükəsini aradan qaldırardı. 4. Məqsədli zərbə. Bu Rusiyanın hərbi dəniz donanmasının gəmisinə və ya Moskvanın hərbi hava qüvvələrinə məqsədyönlü kampaniya ilə adi dəqiq cavab zərbəsidir. ABŞ Sülh İnstitutunun eksperti Mary Glantz'ın fikrinə görə beləliklə Qərb nüvə silahının tətbiqinə cavabdeh olan Rusiya bölmələrini məhv edə bilər. Bu dünyaya göstərəcək ki, Birləşmiş Ştatlar nüvə silahının işlənib hazırlanması və tərbiq edilməsindən imtina edən dövlətlərin müdafiəsinə ciddi yanaşır. 5. Sanksiyaların güclənməsi. Bu variant Moskvaya qarşı əlavə məhdudlaşdırıcı iqtisadi tədbirləri nəzərdə tutur. Lakin analitiklər belə yanaşmanın səmərəliliyini şübhə ilə yanaşır. Bu cavab cari fəaliyyətdən əhəmiyyətli dərəcədə fərqlənmir və Rusiyanın adi və nüvə təcavüzü arasında fərq o qədər bilinməyəcək, qlans hesab edir. 6-cı variant da var heç nə etməmək. Bu ssenari də ən az ehtimal edilən hesab edilir. Şübhə yoxdur ki, Putin nüvə düyməsini basarsa, ABŞ və NATO bu və ya digər üsulla cavab verəcək, Sun yazır. Bu arada isə Ukrayna prezidenti Vladimir Zelenski NATO ölkələrinə Rusiyaya qabaqlayıcı zərbə endirməyi təklif edib. NATO nə etməlidir? Rusiya tərəfindən nüvə silahının tətbiq etməsini istisna etməlidir. Amma ən vacibi nədir? Mən 24 fevraldan öncə olduğu kimi beynəlxalq birliyə müraciət edirəm. İlkin zərbələr endirilməlidir ki, onlar nüvə tətbiq etsələr nə baş verəcəyini bilsinlər. Əksinə olmamalıdır, Rusiyanın nüvə zərbələrini gözləyib sonra da desinlər. Hə belə olduğu alın, bu da bizdən olsun.